Aziz xalqım, dəyərli həmvətənlərim, bir təcili məlumatı sizlərlə bölüşmək istəyirəm. Bu məlumatı paylaşın, insanları marifləndirin, hər kəsin xəbəri olsun. Belə ki, cəbhənin Tovuz istiqamətində gedən döyüşlərin gizli tərəfləri hal-hazırda aşkar olunmaqda və cəmiyyətə çatdırılmaqdadır. Ermənilər Tovuzu işğal etmək, Gürcüstanla sərhəddə nəzarət etmək niyyətindədir. Təəssüflər olsun ki, daim onlara himayədarlıq etmiş dövlətlər bu gün də onları dəstəkləyir. Bu da beynəlxalq hüquq prinsiplərinə və regional təhlükəsizliyə ziddir. Hal-hazırda aldığımız məlumata görə Rusiyanın 102 sayılı hərbi hissəsi Ermənistan-Türkiyə sərhəddinə yerləşdirilir. Mən bütün Azərbaycan xalqından xahiş edirəm. Bu dönəmdə yayılacaq mənfi informasiyalara uymasınlar. Hər kəsdən xahiş edirəm. Dövlətimizi istəyən, istəməyən, dəstəkləyən, dəstəkləməyən hər kəs Ali Başkomandanımızın ətrafında sıx birləşsinlər. Və Ali Başkomandanımızın verəcəyi bütün qərarlara hörmət edəməsinlər. Bu çətin durumda hər kəs bir olmalı və birlikdə bu çirkin niyyətləri darmadağın etməli və Azərbaycanımızın ərazi bütövlüyünü təmin etməliyik.